Erdoğan Moskvanı vədləri yerinə yetirməməkdə ittiham edib. Konkret AS xəbər verir ki, Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan Suriyadakı əməliyyatı Rusiyanın razılaşmalarına əməl edilməməsi ilə izah edib. O bildirib ki, Türkiyə Rusiya tərəfinin Kürt birləşmələrinin Respublika sərhədindən çıxarılması ilə bağlı verdiyi vədləri yerinə yetirməməsi səbəbindən Suriyə və İraqda hava əməliyyatı keçirib. Türkiyə Suriyə və İraqda hava əməliyyatı keçirdi. Çünki Rusiya Kürt dəstələrini Respublika sərhədindən çıxarmaq vədlərini yerinə yetirməkdən imtina etdi, deyə Erdoğan bildirib.